Mikro və kiçik sahibkarların məhsul və xidmətlərinin satışına dəstək məqsədi ilə regionlarda COFFEST sərgi satış yarmarkaları keçirilir. Növbəti belə tədbir Şəki şəhərində təşkil olunub. 3 gün davam edəcək yarmarkada 70-dən çox COP subyektinin məhsul və xidmətləri nümayiş etdirilir. Sərgidə ipək yalağayı və xalçalar, eyni zamanda lavanda, bal, arıçılıq məhsulları, müxtəlif əl işləri, rəssamlıq nümunələri kimi məhsulların satışı da həyata keçirilir. Növbəti COFFEST sərgi satış yarmarkasının Gəncə şəhərində keçirilməsi planlaşdırılır. Şəkidə 2022-ci ildə və 2024-cü ildə olmaqla ikinci dəfə həyata keçirdirik və ilin sonuna qədər 5 əlavə region və rayonlarda COP festivalının həyata keçirilməsini planlamışıq. Memaram, eyni zamanda belə studiyamız var, Mansart Kreativ Studio adı altında işlər görürük, sənət işləri görürük. Bugün də burada iştirak edirik, aidayı dərəl işlərini gətirmişik. 5 ilki fəaliyyət göstərirəm keramikindən. Onunla yanaşı özümün şəxsi keramika məhsullarımı da istehsal edirəm, Gilçi brendi altında. Hamısı yerli Şəkin təbii gilidir, gili təbiətdən alıb məhsula çevirməyə çalışıram.